Salam Lentazın izləyiciləri, bu dəfə sizi Moskvadan salamlayırıq. Hər dəfə canlı yayımızda bir qonaq olur, məşhur qonağımız olur. Bugünkü məşhur qonağımız tanınmış müğənni Rəqsan İsmailovanın qızı, özü də müğənni Aysun İsmailovadır. Hoş gördük Aysun. Möhtəşəm, maşallah, siz yaxşı gedir. İşlər yaxşıdır. Bizim üçün, bilsən, müğənnilər üçün ən önəmlisi toy bazarıdır. O da şükürlər olsun, yaxşıdır. Aysun, mən xatırlayıram ki, müğənnilik fəaliyyətinə başlamamışdan öncə bir mahnı yazdırmışdın. Mahnıya qulaq astım, dedim Aysun, səndə hər şey yaxşı alınacaq. Və maşallah, görürəm ki, Aysuna tələbat var, mahnılar, kliplər. Ümumiyyətlə, bu müğənnilik istəyi çoxdandan var idi, yoxsa mamanın uğurlarını görəndən sonra sən də ilhamlandın? Mən belə deyim. Yassın mənə ilk çıxdığı dövrlərdə sırf pop olaraq gəlmişdik. Səhnəyə pop olaraq başlamışdım və elə də addımlayırdım. İlk bir il ancaq pop oxumuşam, amma heç nə qazana bilməmişəm. Onun üçün sonradan tərz dəyişdi. Artıq baxdım ki, lazımdır. Bir dənə də, iki dənə də olsa, mənim ürəyimi oğramısan, o lazımdır. Çünki olmasa, bizdə çünki konsertlərdən pul qazanmaq yoxdur, albomlardan qazanmaq yoxdur, ancaq toy bazardır. Bu belə, keçim uşaqlıqdan istəyim olub necə? Bizdə, mən indi gözümü açandan, özümü qanandan, özümü biləndən, bizdə mama tanınmış müğənni olub, tanınmış sevilən sənətçi olub. Bizdə evdə iki mərtəbəli ev idi, ikinci mərtəbəsi full qardirobuydu. Mama evdən çıxan kimi gizlincə onun ayaqqablarını giyinirdim. Saç uqlatqı eləyən darağı əlimə alırdım ki, oxuyuram özüm üçün müğənniyəm. O vaxtdan həvəsim var idi. Sonra bir müddət keçdi, ad günümdə bir mahnı ifa elədim, amma onda heç müğənniliyə addım atmırdım. Sadəcə hobbi olaraq istədim bir dənə də olsa ad günümdə qonaqlar üçün nəsə fərqli bir şey olsun. Oxuduq Ya Habibi mahnısını oxuduq. Baxdıq ki, vay, mahnı tutdu, maşallah. Mahnını bir dənə ad günümdə oxumuşam. Hamı deyir ki, necə qəşəng yalnız. Bundan sonra fikirləşdim ki, artıq səs var. Demirəm, indi mən muğam oxuyaram sənin üçün, nə bilim nə. Amma özümə görə səsimin tembrindən, bir az şirinlik, bir az nəsə var da. Həmin ərəfədə Rəqsanə açıqma verdi ki, qoymaram açsın muğam. Muğənni olsun. Yığdıq dost tanış hamını mamanın başına, dedik ki, bax, bu qızda potensial var da, bu gəl, sənlə dəstək ol, bu qabağa geçsin. Bizim Nicat var oxuyan, ən çox da o. Bir dənə mahnı yazdırdıq, oxunmuş bir mahnıydı, türk mahnısıydı. Mahnını YouTube-a yerləşdirdiyimiz gecə 50 min baxış verdi, hansı ki, həmin vaxtlar YouTube deyə bir şey, yəni bu qədər fəaliyyət göstərməmişdi, bu qədər deyil idi. Popülər deyil. Popülər deyil idi. Bir gecə 50 min baxış vurdu, dedim, yox Aysun, bunu davam eləmək lazımdır. Elə o davam eləmək, bu davam eləmək. Başladıq, çox şükür Allaha ki, yəni yanılmadım, hər şey yaxşı oldu. Bax, söylədin ki, dostlarımız ətrafıma yığıldı və anama söylədi ki, qabağa getmək lazımdır. Yəni, bu qızda potensial var, qabağa getmək olar. Bu günləri bir müğənninin, bir ifaçının qabağa getməsi üçün əsas nə lazımdır? Nə lazımdır? Bax, çoxusu deyir ki, ay, burada pul lazım deyil, ay, sənət lazımdır. Sənət lazımdır, düzdür. Səs olmalıdır, düzdür. Amma pul olmayanda o səsi tanıtdıra bilmirsən. O qədər gözəl oxuyan insanlar Azərbaycanda, o qədər gözəl oxuyan gənclərimiz var ki, amma pul yoxdur deyə qabağa gedə bilmirlər. Mütləq pul olmalıdır. Bax, mahnını pulla alırsan. Heç kim sənin qara qaşqına, qara gözünə vermir ki, mahnı düzdür. Mahnını pulla alırsan, aranjmanı pulla elətdirirsən, klipi pulla elətdirirsən. Sən tanınmırsansa, jurnalistlərin heç biri səni yazmayacaq. Jurnalistlərə pul verməlisən. Düzdür, qardaş, gərək düz danışaq. Efirə çıxırsansa, pul verməlisən. Yox, hər belə deyim ki, xəbər yazmır axı. Yox, o bizim indiki jurnalistlərdən gedir söhbət. Hansı ki o saytlardan gedir. Ay, sağ ol, hansı ki İnstagram açıblar, admindilər, adını qoyublar ya jurnalist. Amma indi bir şey var ki, bugünkü gündə onlar qabağa gedir də, ay qanağa. Yəni, onların baxışları daha çoxdur da. İndi hamı bütün gün İnstagramda oturur deyə.
Ona da verməlidir də bu yazıq. Efirə də pul verməlidir. Çünki bu tanınmır. Yəni bizdə efirlər tanınmamış müğənninə pulsuz çıxartmır. Deyirsən ki, pulundadır. Bəs müğənni o pulu hardan əldə edir? Demək ki, müğənniyə sponsorluq eləmək lazımdır. Vallah mən sənə bir söz deyim. Mənim sponsorum mənim anam olub. Mənə yəni heç kim çıxıb deyə bilməz ki, heç kim başı üçün deyil onu desin. Yaxşı, anan olmasaydı, sənətə gəlməyəcəkdin. Anam olmasaydı, mən müğənni olmazdım. Yəni mənə hansısa kimsə durub sponsorluq eləyəcəksə, mən kiminsə görüşdüyü bir qız olacağımsa, tüpürüm mən o münasibətə də, o pula da, hər şeyə də. Mən onu istəmirəm. Ondan sonra gedərəm, haradasa işləyərəm, 300-500 manat maaşımı alaram. Yığaram, əgər səvəsim varsa müğənniliyə, o pulu yığıb ondan sonra müğənni olaram. Yoxsa kimsə mənə daydaylıq eləyəsən, kimsən ki mənə daydaylıq eləyəsən. O heç kimin başı üçün. Olub mu belə bir təkliflər ki, Aysuna söyləsinlər ki, sponsorluq eləmək istəyirəm? Mən sizə bir söz deyim. Birincisi, onu mənim özümə şəxsən heç kim deyə bilməz. Çünki o, belə deyim də, heç kimin hünəri çatmaz ona. Çünki pis cavab verərəm. Oradan, buradan çərəs-çərəs kimsə eşitdirilir. Ona da mən bir kəlmə deyirəm ki, sən əgər yaxşı dost olsaydın, sən məni tanısaydın, sən bu sualı, bu cavabı mənə verməzdin. Bu sözü mənə verməzdin. Sən elə oradaca 10 cavabını verərdin ki, yəni ki, o səni saxlayar, sən kimi saxlayırsan. Yəni bir sözlə, Aysun sevgili münasibətlərinə yaxşı baxmır. Yəni, yox. Rəsmi olmalı, ciddi olmalıdır münasibət. Konuşma, mən, bilirsiniz necə? Mənim də sevgilim ola bilər. Olubdu da. Yəni, mən cavan qızam da yalandan deyim ki, yox, bugünə qədər mənim sevgilim olub, yox. Amma sevəsən, doğrudan da sevirsən deyə münasibət olasan. Ümumiyyətlə, bu sevgili münasibətin adı nədir də? Yəni, bu bir var rəsmi evlilik, bir qadına ailə həyatı olur. Ay, sağ ol. Bax, onu deyirəm, biri var ki, sevgili olursan, sevirsən bir-birini, daha sonra o insanın ailə qurursan. Və ya sevirsən, illər alınmadı, ayrıldın. O başqa məsələdir. Biri də var ki, sən bunun özünü yox, sən bunun pulunu sevirsən. Yəni, qeyri-ciddi münasibət. Mən o münasibətə, münasibət adı deyə, mən o münasibətə ad da qoya bilmərəm, yəni. Bu, iyrənc bir şeydir. Birincisi, bunu nə qadın özünə necə yaraşdıra bilir? Mən onu başa düşmürəm. İkincisi, kişi onu özünə necə sığışdıra bilir? Sən bilə-bilə ki, bu qadın sənin yanında pulunandı. Sən necə onu özünə sığışdıra bilirsin? Və ya sən qadın, sən heç qadın da demək olmaz. Sən özünü elə bil pula satırsan da, Allahın sənə verdiyi bədəni puluna satırsan. Hansı insanlıqdan, hansı qadınlıqdan söhbət gedə bilər burada? Aysun, belə bir söz var ki, Azərbaycan şov biznesindəki məşhurun övladı şov biznesdə uğur qazana bilmir. Mən niyə qazandım bəs? Bir tək uğur qazanan məşhurların övladları arasında Aysundur. Belə deyim, yox. Aynişan da var. Mən deyim ki... Aynişan müğənni deyil axı. Müğənni, baxın, Aynişan hər... O demək deyil ki, hər müğənni övladı müğənni olmalıdır. O da öz sahəsində yetərincə sevilir. Blogerdir. Sırf müğənnilərdən söhbət gedir. Müğənnilərin, hə, o mən. Bir tək özüməm. Biriniz çıxın deyin ki, filan müğənninin uşağının mahnısını əzbərə bilirəm. Bilirsən, hə, sual verirəm. Düzdürün. Bu günlər sual verən tərəf mənəm burada. Mən də verim də. Bilirsən, valla bilməyəsən. Amma deyim dənə Aysun Hasa mahnısını. Bir dənə də olsa biləcəksən. Yəni, mən şəxsən neçə illərdir müğənni övladları içində heç kimi görmürəm. Varsa əgər elə biri, gəlsin yarışaq. Bəs gənclər arasında, belə deyim, Aygün və Rövyədən sonra uğur qazanan sənətçi, müğənni. Heç biri. Valla Aygün və Rövyədən sonra heç kim onları nə vurub keçə bilməyib, nə də heç kim onlarla eyni səviyyədə deyil. Yaxşı, kateqoriya bölmürsə müğənnilər? Yox, sadəcə İş baxımından mən heç kimin insanlığını bölə bilmərəm. Amma müğənnilərin özləri kateqoriya bölürlər. Söylərlər ki, mən A kateqoriyasam, biri söylə mən B. Biri deyir, mən gedən toyları o gedə bilməz. Digər deyir, mən gedən toyları o gedə bilməz. Mən sizə bir söz deyim. Əslində, burada da həqiqət var. Elə məclislər var ki, o məclislərdə heç vaxtı 6-8 oxuyan o müğənniləri görə bilmər. Yaxşı. Rəxsanə İsmailovanın getdiyi toylara hansı müğənnilər gedə bilməz?
Mən belə deyim. Ad çəkmək istəmirəm. Bizim idarə elədiyi toylar, mamanın idarə elədiyi toylar. Mən deyərəm ki, hələ elə toylar görmüşəm ki, hələ onda mən müğəni deyilim. Bizim show biznesdə heç bir o toy görməyib. Hansı ki, o toyda Enrique Iglesias var idi. Milyon yarım dollara gəldi. O toyda Ajda Pekkan var idi, Gürşən var idi. Ondan sonra bütün Rus ulduzları, xarici ulduzlar. Və bizim müğənnilərdən orada, səhv etmirəmsə, Aygün xanım Kazımova idi. Namik Qaraçuxurlu. Bax, yəni belə. İndi o toya, nətər o toyda, mən özümdən deyirəm, mən nətər o toyda oxuyum, mənim ürəyimi oğramısan, çıqqa-çıqqa doğramısan, nətər eləyim bunu mən? Qulaq asar səncə o insan, Enrique Iglesias qulaq asan gəlib buna qulaq asacaq? Yox. Yəni ki, dediyim odur ki, bu dang, dung, bang, bung, bunu oxuyanlar heç vaxt o toylara düşməyəcək. Aşkın, özündə bəyənmədiyin xüsusiyyət hansıdır? Bilmirəm. Onu mənim dostlarımdan soruşmaq lazımdır ki, mənim mənfi cəhətim nədir? Axı adam özü özünü görmür. Soruşum. Nigər, nədir mənim mənfi xüsusiyyətim? Birini de da, nəsə? Yaxşı. İzləyicilər sosial şəbəkədə ən çox nəyə tənqid edirlər sənlə bağlı, nəyə yazırlar? Desəm ki, indi yadımda dör fikir verməmişəm. Am, deyirlər ki, mənə yaşından böyük görünürsən. Yaşından böyük geyimlər geyinirsən. Dəhşət çox makyaj edirsən. Hər yerin botoksdur. Estetiksən başdan ayağa. Keçən dəfə Zaur Kemal uşaqlıq şəkilimi paylaşdı. Verilişində dedi, bax, yazığa deyirsiniz ki, oranı-buranı düzəltdirmirsən, yetim nətər var elədi də. Mən nəsə eləyəndə, burada demək istəyirəm, onu mən birincisi reklamdan eləyirəm deyə, onu mən paylaşıram. Əgər mənim kimdənsə çəkinəcək, utanacaq şeyim olsaydı, bir yerim olsaydı, heç mən onları da paylaşmazdım da. Mənim necə üzüm botoksara bilər ki, mənim hər yerim qırışdı. Heç botoks bilirsiniz nədir siz? Botoks ümumiyyətlə qırış açır. Mənim 25 yaşım var, mən azı qırışım açım. Düzünə danışmaq lazımdır da. Bəli, mənim dodağımda dolğu olub. Sonra mən o dolğunu əritdirmişəm, çıxartmışam. Hal-hazırda öz dodağımdır. Əməliyyət olaraq da bir burun əməliyyatım var. Bu yaxınlarda amma bədən şəkilləndirməyə hazırlaşıram. Eksklusiv deyim. Yəni, nəsə eləyəndə mən Allahın bildiyini bəndən gizlətməyəcəm ki. Bədən şəkilləndirməyə ehtiyac duydunmu? Bu yaşında. Söyləyirsən ki, nə yaşım var ki mənim? Bax, deyim. Birincisi, bax, bu nə yaşım var ki deyirsən, qoy deyim. Özün söylədin ki, nə yaşım var? Yox, bax, onun cavabını verim. Mən onu qırış üçün demişəm. Amma bir insan, bir xanım və ya bəy fərqi yoxdur. Nəyəsə kompleksi varsa, oturub gözləməli deyir ki, mənim 23 yaşım var, indi elə sən cəmaat nə deyir, qoy 30-uma çatım eləyim. Elə 30-a qədər o kompleksdən yaşamaqdansa, elə 23 deyirəm, canım qutarırdı, rahat sürəyim istəyənə giyinərəm. Mənim, həm hamı deyir ki, çox baxırsan özünə, bu yaşda nə ehtiyac var. Mən indəndən özümə baxmalıyam ki, mən o yaşa çatanda üzüm buruşmasın, belə qalmayım. Mən gedib üzümə gelmeyil vurdurmuram ki, Allaha çox şükür, hər şey özümündür. Bir burun özümündür. Bədən şəkilləndirməyə qalanda mən illərlə idmanla məşğul olmuşam. Daha sonra, bax, bunu heç vaxt heç yerdə açıqlamamışam, ilk kəs açıqlayacam. Daha sonra bir savadsız bir həkim reklam üçün mənim bədənimə dolğu yerləşdirdi. Daha sonra o dolğu çürüməyə başladı. Və mən bir il əziyyət çəkdim. Bir il hər gün o dolğunu çıxartmaq üçün əməliyyat olunurdum. Hər gün keydici ilə, narkozsuz. Bax, bugün əməliyyat olurduq, sabah yenə, hər gün. Bir il əziyyətini çəkmişəm. Və
onun açdığı o yaralar ki var, o problemləri aradan qaldırmaq üçün mütləq şəkildə bədən şəkilləndirmə əməliyyatı olmalıyam. Yoxsa düzəlmir. Yəni, şov biznesdə baş verən tendensiya bu bədən oxşarlıqlara, hər kəs eyni əməliyyatı, yəni o əməliyyatlar sırasında qatılmayacaqsın yəqin ki. Yox. Yəni, mən gedim ördək çıxım oradan, onu istəmirəm mən. Sadəcə mənim savadsız həkimin reklam üçün elədiyi bir problemi ortadan qaldırmaq üçün məcbur elətdirməliyəm. Çünki bax, bu dolğudur, bu mənim öz piyimdir. Vurulan yerdən bütün piyi çürüdüb çıxartdırmışıq biz. Və bura piy vurulmalıdır. Onun üçün məcbur əməliyyat olunmalıyam. Yəni, mən keyfimdən figura yığdırım, belə olum, bunun üçün eləmirəm. Elə bir məşhuran rövatlar var ki, söyləyirlər ki, biz rahat ola bilmirik, azad ola bilmirik. Daim insanların nəzarəti. Ümumiyyətlə, məşhur olmaq çətindir. Amma bir tərəfdən də gözəl hissdir. Çünki düz deyirlər, məsələn, rahat oturub deyib gülə bilmirsən, adam istərsən-istəməz çəkinir, utanır, qorxur, ki birdən vay, bunu kimsə çəkib paylaşar. Amma mən qorxmuram. Çünki mənim qorxacaq bir hərəkətim, bir səhvim, çox şükür Allaha ki, olmayıbdır, yoxdur. Amma çətindir. Tanınmamış olmaq istəyərdim. Məşhur olmamaq istəyərdim. Mən də istəyərdim bəziləri kimi, rahat çıxım, şəhərdə gəzim, metroya minim, avtobusa minim, çox istəyərdim. İndi məsələn, mən Bakıda taksi ilə gəzirəm, Moskvada taksi ilə gəzirəm. Çünki birincisi, mən maşın sürməyi bilirəm, amma hələ də qorxum, həyəcanım var. Sürücü ilə də mən heç vaxt rahat olmuram. Onun üçün ən gözəli, kim adımı versən, hara istəyirsən, gedirsən. Həm də ki, sadəlikdir bu. Məsələn, taksiyə minirəm Bakıda, mənə deyirlər ki, sən filan kəs deyirsən. Deyirəm, hə. Deyir ki, sən niyə taksidə gəzirsən? Deyirəm, qardaş, çox üzr istəyirəm. Padlodur taksidə gəzmək. Mən də normal insanam da, mən də gəzə bilərəm. Ayıbdır. Amma məşhur olmağın bir şey də var ki, harasa gedəndə hamı səni hörmətlə qarşılayır, hamı sənə şəkil çəkdirmək istəyir, hamı sənə sevgisini bildirir. Bax, məşhur olmağın gözəl tərəfi olduğu qədər də pis tərəfi də var. Amma mən bugünkü günümdən razıyam. Bax, hər bir insan həyatında xoşuna gəlmədiyi anlar, yaşamamaq istədiyi günlər, və tanımaq istəmədiyi insanlar olur həyatında. Aysun həyatında bax, o günlər hansı günlərdir və o insanlar hansı insanlardır ki, kəşki tanımazdı, kəşki o günlər yaşamazdı. Ümumiyyətlə, mən heç vaxt kəşki deyən insan olmamışam. Çünki düşünmüşəm ki, bunu yaşamasaydım, hər zaman elə düşünmüşəm. Onu yaşamasaydım, bugün bu düşüncədə olmazdı. Yaxşı ki, yaşamışam. Amma elə deyim ki, sənə elə pis bir şeylər yaşamışam, ya nəsə, yox, olmuyor. Ya həyat dərsini almışsan, yoxsa hələ almaqda davam edirsən? Davam edirəm. Yox, hələ ki, almamışam. Niyə? Çünki mən, birincisi, mən heç vaxt heç kimdən pisliyim keçməyibdir deyə. Kim nəsə də, belə deyim də, dostcasına, dost, yəni, dostluğumuz da bitəndə və ya münasibətim bitəndə heç vaxt pis ayrılmamışam heç kimdən. Hər zaman dostluğum qalıb. Bir insandan başqa, bir xanımdan başqa. Ona haqqımı heç vaxt alad etməyəcəm. Çünki o xanıma görə mən çox əziyyət çəkdim. Yəni, mən ölümcül hallara düşdüm o xanıma görə, onu heç vaxt bağışlamayacam. Şov biznesdədir o xanım? Yox. Deyil idi. Şov biznesə deyil idi. Şov biznesə gəlmək istəyirdi. Amma gələ bilmədi. Yəqin ki, aranıza girən adamlar oldu, yoxsa? Yox, onun öz səhv oldu. Mən küzdü və çıxarı üçün nəsə eləyən insanları sevmirəm. Öz məqsədləri üçün? Ay, sağ ol, sevmirəm. Yəni,
mən əgər bugünkü gün sənə deyirəm, bu çayın içində zəhər varsa, sənə deyirəmsə bunu iç, bu mənim xeyrimədirsə, mən ondan reklam qazanacağım deyək ki. Mən onu eləmərəm. Aslında bax, deyirlər ki, şov biznesdə olan insanlar cəmiyyət üçün nümunədir. Bəzələr söylüyorlar ki, müğənni niyə nümunə olsun ki? Düz deyirlər. Niyə müğənni nümunə olmalıdır ki? Evdə ailəsi yoxdur. Yo, ümumiyyətlə, müğənnilər içində nümunə olacaq adamlar var. Mən şəxsən heç bir ailə... Mən tərbiyəmi heç vaxtı efirdən almamışam. Mən evimdə ailəmin tərbiyəsinə baxıb, ondan ailə götürürəm. Kim efirə baxıb tərbiyə götürür ki? Hansımızda olubdur elə şey? Mən şəxsən... Mənə çatmır. Onda gərək belə deyək də, o... Nətər olursa, bizim Azərbaycanda elə insanlarımız var ki, ümumiyyətlə, Azərbaycan müğənnilərini tanımır, ancaq xaricilərə baxır. Amma heç geyiminə, keçiminə baxsan, demərsən, bu onlara baxır. İnsanın özdə bir şey var, canında olmalıdır. Sənin canında pis olmaq varsa, istəyirsən belə kimə baxırsan, baxı, sən elə pis olasan. Qanında və canında nə varsa, o da olur. Adi insanlar arasında da var da, bəzən bizə qədər gəlib çıxır ki, söyləyirlər ki, şov biznesdə ümumiyyətlə, tam nümunə olacaq, əxlaqı, yoxdur, tüm dəyərləri olan qadını, xüsusilə də qadınları soruşurlar ki, əxlaqında mən sizə bir söz ən yaxşısı kimdir? Şov biznesdə o qədər qeyrətli qadınlar var, mərd qadınlar var. Məsələn, 3 nəfər deyil. Çoxdur. Üçünü sayıb, o beşini saymasan, bu uca ayıb olur. Üçün mən istədim ki, adam çəkəsək. Bu uca ayıb olur, amma çoxdur. Və bir söz deyəcəm. Deyəcədim, yadımdan çıxartdım. Üç nəfərin adını istəyirəm, kimdir? Bir dəqiqəm. Çünki müğənnilərin özlərinə bu sualı verdiyim zaman, bu çəkilişdən kənar verdiyim zaman özləri də fikirləşir ki, görəsən kim var? Yox, 3-4 bizdə, mən deyim ki, çox gözəl də, namuslu da, qeyrətli də qadınlarımız var müğənnilərdən. Və onu demək istəyirəm ki, ad çəksəm, çox çəkərəm. Prosta 3 nəfərin adını çəkmək ayıbdır. Çünki o bir riskləri ayıb olur. Amma qoy o sözü yadıma salım, yadımdan çıxartma mənim. Bax, yenə yadımdan çıxartma. Yəni, bir söz demək istəyirsən ki, bu əxlaq məsələsidir, nümunə məsələsidir. Sırf sahə məsələsi deyil də, yəni müğənni həkimdə ola bilər. Bilsən nə demək istəyirəm? Birinin badına hamı gedir. Mən demirəm, bütün şov biznes namus qeyrətdir. Amma müğənni adınla altdan başqa işlər çevirənlər var. Ona görə hamı deyir ki, bu belədirsə, o belədir. Çünki çıxıb efirdə də özləri o davaları efirdən aparırlar. Ər davası aparanlar var. Biabırçılıqdır. Vallah biabırçılıqdır. Mən ümumiyyətlə elə şey görəndə belə keçirəm. Çünki güləcəm. Ya da utancımdan ağlayacam ki, vay, mən arda işləyirəm. Həsin, bax, rəqsənə hər hansı bir addım atanda, bax, kənardan görəndə ki, bu səhvdir. Daha bunu belə eləsə daha yaxşı olar, istə klip olsun, istər nə bilim, hər hansı bir addım olsun, kim nəsə qalma-qalı olan zaman. Müdaxilə edirsənmi ki, mama, bunu belə eləmə, yaxşı deyil? Bir dəfə elədim o yaxınlarda və o mənə bir kəlimə dedi ki, mən dedim ki, kəş etməzdim. Çünki mən onu çox istəyirəm və mənim ondan... Çox gözəl münasibətim var. Bildim söhbət kimdən gedir. O mənə bir kəlmə dedi ki, səni mən dünyaya gətirmişəm, sən mən dünyaya gətirməmisən. Sən özün bilərsən, kimdən nə münasibətim var. Mən olana demişəm, sən mənə qarışma, danışma bir də bu haqda. O sözdən sonra o mənim anamdır. Mən kiməsə görə anamı incidə bilmərəm, onun xətrinə deyə bilmərəm. Mən sadəcə balası olaraq xayiş edə bilərəm ki, mama, bunu eləmədə mənə görə. Ondan sonra da davuşu, mamam nə eləsə, mənim başımın tacıdır. Mənim anamdır. Yəni, ananın işlərinə qarışmırsan artıq? Heç vaxt, heç bir işinə. Nə maddi işinə qarışmaram ki, filan yerə niyə bu qədər pul xərclədin, heç vaxt qarışmaram. Nə niyəsə kiminsə haqqında bu sözü dedin, heç vaxt qarışmaram. Həsə, elə bir şey olubmu ki, bax... Bilirsən, hər kəs özünə cavab deyirdi. Hər kəs. Yəni, mən heç vaxtı mənim anam filan bu hərəkət elədi, mən onun cavabını kiməsə verə bilmərəm. Mən bilmirəm axı, mənim mamam onu niyə eləyib. Bilsəm, verə bilərəm də. Məsələn, elə bir an olubmu ki, bax,
Belə bir problem olubmu ki, heç anana da söyləyə bilməm sən? Yox. Yox. Çünki ana ilə bala arasında bəzi pərdə müəyyən bir şeylər var ki, onları da demək olmur. Bax, deyim. Təbii ki. Çünki bəzən insan elədir ki, bəzən öz-özünlə də söhbət eləyə bilməyəcək mövzular var. Bax, deyim. Təbii ki, istər-istəməz, biz nə qədər də mama ilə dost olsaq, hər şeyimizi bölürsək, bəzən elə şey var ki, adam onu necə deyim. Hı-hı. Amma elə bir problemim olmayıb. Çünki 99% hər şeyimi bilir. Hər şeyimi danışıram. Niyə? Əgər nəsə səhv hərəkət etmişəmsə və ya ümumiyyətlə nəsə hərəkət etmişəmsə, o onu kimdən seçdirəcəyinə məndən eşitsin. Və bizim aramızda mama ilə elə bir münasibət var ki, çox şükür ki, elə bir münasibət var ki, biz rahatcasına oturub bir-birimizlə dərdimizi, səhrimizi bölə bilərik. Və dostcasına məsləhətlər verək. Bizdə elə bir moment olur ki, deyirik ki, biz bugünkü gün indi stolda ana-bala kimi yox, dost kimi danışırıq. Yax, qəribə bir şey sual verim də. Mən bu sənə cavablarından da oldu bu sual. Bir oğlan sevsən, hansı ki onun dərdindən divanəsən, dərdindən ölürsən belə deyək, amma maman razı deyil. Mən sizə bir söz deyim. Bu evliliyə. Bir söz deyim. Birincisi, mənim mamam əgər görsə ki, doğrudan mən sevirəm, o heç vaxt yox deyil. Yox, bəlkə razı deyil, yəni konkret. Deməz. Çünki mənim, ümumiyyətlə, analar balalarına xoşbəxt olmağını istəyir. O heç vaxt, hansı ana öz balasına əziyyət verər? Əgər mən doğrudan sevirəmsə və mən ailə qurmağı istəyirəmsə, ona yox, yox deməz. Yox, gənc bəzən o hiss eləmir o anları, amma ana daha mən çox illəri düşünür. Mən bir söz deyim sizə. Bax, bu fikirlə mən bu razı deyiləm. Çünki hər kəsin öz həyatı var. Əgər kimsə bugünkü gün belə yaşamaq istəyirsə, heç kim qıraqdan onun həyatına müdaxilə etməli deyil. Çünki səhərsi gün onun öz dediyi düz olub, sənin ona verdiyin məsləhət səhv olsa, gəlib sənə yapacaq ki, sən elədin. Gərək o özü yaşasın, onu görsün. Yəni, məcburiyyətən heç dönə bilməzsən, sən ona bir dəfə deyə bilərsən ki, eləmə bunu. O sonra yenə istəyirsə, o özü bilər. Aysan, bugünə qədər neçə nəfərlə duet oxumusan və kimlərlə? İş birliyin olub. Çox duy. Deməli, ilk duetimiz Sabirlə olub. Hı-hı. Sabir Samiroğlu. Daha sonra Qurd olub. Daha sonra kim olub? DJ Roşqa ilə iş birliyin olub. İndi o duet deyir də. Hı-hı. O mahnılarımızı aranjman edir. Amma duet sayılırsa DJ Roşqa. Əlican. Bir də Nuran. Kaş ki, duet oxumazdım dediyin. Demərəm. Kimdi? Demərəm. Heç vaxt. Bəs ən uğurlusu kimdir? Uğursusu? Uğurlu. Ən uğurlusu iki dənədir. Bir maşapdır Sabirlə olan. Bir də Əlican, Roşqa, mən. Üçümüz. Dənə qaldı. Dayı hansı qaldı? Üç dənəsi var da hələ qıraqda. O ikisi ən uğurlusudur. Hı-hı. Yəni ki, doğrudan da kit olur. Bir müddət öncə, bax, Mənzura Müsayeva belə bir açıqlama verdi ki, indiki duet oxuyanların əksəriyyəti bir-birinə sevgilidir. Bizdə duet oxuyan kimlər var? Türkəmdir, Pərvizdir, bunlar heç vaxt sevgili ola bilməz. Könüllə Cabbar. O da heç vaxt ola bilməz. Bir dənə Tərənə xanımdan Musadır, o da ki, onlar da ailədirlər də. Mən yanılır. Mən elə gəlir ki, kim nə yaşayırsa elə bilir, ham elə yaşayır. Yox, mən qatılmıram ona. Onda belə çıxır ki, elə mən 5 nəfərlə oxumuşam. 5-inlə də mən Qurdla sevgili olmuşam. Onda çıxır ki, mən Əlcanla sevgili olmuşam. Ya Sabirlə sevgili. Düzgündür axı. Qatılmıram. Ümumiyyətlə, şov biznesdə heç vaxt ola bilməz deyəcək mövzular varmı? Bax, söylürsən ki, flankəs sevgili ola bilməz. Tək şov biznesdə yox. Amma elələr var ki, həqiqətən də sevgilidirlər. Kişinin da ailəsi var, qadının da ailəsi var. O joların insani keyfiyyətinin olmamağıdır. Sənin ailən varsa, sən necə başqasından bir yerdə ola bilərsən? Əsas da qadınlardan gedir söhbət. Necə onu özünə sığışdıra bilirsən? O kişini necə o yerə qoya bilərsən? Baş aşağı gəzdirə bilərsən? Ha nə qədər də o kişi bilməsin? Sənin ürəyin bilirmi? Sənin görüşdüyün o bilir axı ki, sənin ərin var. Ayıbdır. Əgər sən ərini istəmirsənsə, boşan,
Git sevgilinle yaşa da. O yazığı niye bədbəxt edirsən? Ama gələk heç vaxt, heç vaxt, şobirdə heç vaxt deyəcək bir şey var mı dedin? Çünki heç vaxt deyənlərin çoxu da gəldi, yaşadılar. Ümumiyyətlə, həyatda heç vaxt demək olmaz. Gördün bir dənə sopa düşürdər qurban olduğun başından qoyar ki, nə danışsan? Çünki biz bilmirik də, gələcəkdə səhərsi gün başımıza nə iş gələ bilər. Kim nə bilir, bəlkə mən elə addımı, ayağımı belə attım, yıxıldım, öldüm. Yəni, heç kim bilmir də nə yaşayacaq. Ona görə mən heç vaxt deməyi sevməmişəm. Hər an hər şey ola bilər, hər şey yaşaya bilərəm. Amma kaş inşallah yaşamayım. Mənə qismət olmasın bəzi o şeylər. Elə müğənnilər var ki, subaylardan söhbət gedir qadınlar. Deyirlər ki, mən heç bir zaman kasıb oğlanla ailə həyatı qurmaram. Niyə? Kasıb oğlanın, bax, mən sizə bir söz deyim. Deyirlər ki, izləyicilər yazır ki, yalandan bu açıqlama verir. Yəni... Bəziləri var ki, yalandan deyir. Mən sənə deyirəm. Yəni, Aysun kasıb oğlanla ailə həyatı... Çünki yalandan deməsəydi, onun imkanlı sevgilisi ona pul xərcləməzdi. Bayaq sən dediyim, danışdığımız söhbət var. Amma bəzilərimizdə doğrudan deyirik. Məsələn, mənim bütün ətrafım, bütün dostlarım bilir ki, mən ofisantla belə ailə qura bilərəm, əgər sevsəm. Yəni, bütün ətrafım bilir. Nə olub ki, kasıbı, Allaha and olsun kasıbın mərdliyi. Mən heç kimi, heç nəyə dəyişmərəm. Yəni, o kasıb insan, mən də kasıb olmuşam ki, mən bugünkü gün milyarder də deyiləm. Mən özümə görə bir büdcəm var, özümə görə pul qazanıram. Və pulu sevmirəm. O kasıb dediyimiz oğlan səni əgər sevirsə, da orada əl atacaq, burada əl atacaq ki, ay Allah, axşam gedəndə bir dənə tək roz alıb aparardım evə. Sevdiyim qadını xoşbəxt eləyə bilərdim. Və kasıbı bəy dedim, kasıb bəy dedim, bəs şov biznesdən olan bir bəyinin ailə həyatı qurardı. Amma səmimi. Düşünməliyəm bununla bağlı. Elçi çıxan olub mu başı o biznesdən biri? Hə, üç nəfər. Üç nəfər. Yadıma düşdü, bax, yenə. Bax, bir söz deyim, Yalçın. Cavabın nə oldu? İndi cavabım hə olsaydı, evli olardım da. Hə olmadığı üçün dostum. Niyə hə olmadı? Çünki sevgi olmadı, yoxsa fikirləşdin ki, bu şov biznesdən? Sevgi olmadı. Və ikincisi də istəmərəm, çünki çox çətindir. Tanınmış bir insanla ailə qurmaq çox çətindir. Mən özüm ailə qurandan sonra sənət atmaq istəyirəm, sənətdən getmək istəyirəm. Yəni, nətər mən özüm sənət atıb elə o insanla da, eyni həyatı yaşayan insanla ailə qura bilərəm ki. Bilsən niyə çətindir? Bilirsən niyə çətindir? Mən oturub evdə gözləyə bilmərəm ki, ay Allah, gecə saat 2-dir. Mənim yoldaşım ha vaxt toy qutarıb gələcək, ha vaxt studiyadan çıxıb gələcək. Və ya mən çox qısqancam və sevənlə vabşı dəli oluram mən. Mən heç vaxt onu bölüşə bilmərəm. Yaxşı, qadın həyatda neçə dəfə sevə bilər? Qadın, ümumiyyətlə, mən belə deyim də, adnalyub deyə bir şey var, hansı ki, yəni bir insanı sevirsən sadəcə. Mən o insanlardanım. Mən heç vaxt bir neçə adamı sevə bilmərəm. Sevgi bir dəfə olur. Ömür boyunda. Bir dəfə olur və unudulmaz olur. Sən ondan sonra kimlə münasibət qurursan qur, hamı da onu axtarırsan. Bu kişiyə də aiddir, qadına da aiddir. Və ondan sonrakilar sadəcə ürgəşmək və bağlılıq olur. Yəni, papaq deyil ki, başdan başa dəyişilə. Deyil. Deyil. Ona görə deyirəm ki, neçə dəfə ola bilər ki, yəni qadının həyatında... Tək qadının yox. Kişinin də həyatında bir dəfə olur sevgi. Bir dəfə doğrudan da təmənnası sevirsən. Yəni, Aysun həyatında bu sevgi bu yaşa qədər olubmu? Bax, bu sala cavab vermək istəmirəm. Mən artıq, belə deyim, şəxsi həyatımla bağlı danışmaq istəyirəm. İndi həyatında insan var? Yox. Gözlərin başqası özlədir. Gəl şəxsi həyatımla bağlı danışmayaq.
İstəmirəm danışmaq. Yox, saytlar yazmışdı şəxsiyyətlə bağlı ki, Aysunu xınayaqçısı oldu, nişanı oldu. İndi onu vaxtı gələndə özünüz görəcəksiniz də, biləcəksiniz. Bunu indəndən açıqlama verməyim düzgün deyil. Belə eləyirsənmiş. Artıq üzüyü var barmağında. Ayo, bu mamamındır, mamam alıb verib bunları. Bu ikisini mamam alıb verib, hədiyə. Toy nə vaxt inşallah? Allah nə vaxt qismət eləsə o vaxt. Yəni bu barədə hələ düşünmürsən? Yox. Yəni tanışdıq mərhələsidir. Düşünürəm mən. Amma qismət nə vaxtı o vaxt. Məndən olsa mən bu dəqiqədə gedərəm. Yəni çünki mən ailə xəstəsiyəm. Mən ailə özündən yaşca balaca bir oğlan ailə həyatı qura bilərsən. Heç vaxt. Bəs neçə yaş böyük ola bilər? Neçə yaşa qədər? Maksimum 10. Məsələn, mən 23 yaşım var, onun 33 yaşı ola bilər. Amma ondan o tərəfə keçə bilməz. 10 yaş. Yəni 15 yaş böyük olsa. Əsmin, bax söylədin ki, ailə həyatı qurandan sonra bu sənətdən gedəcəm. Sənətdən gedib nə işlə məşğul olacaqsan? Mənim, bilirsiniz, uşaqlıqdan bir dənə istəyim və həvəsim olubdur. O da modelyerlikdir. Onun da təhsilini almışam. Yəni, mən universiteti də onun üstündə bitirmişəm. İnşallah ki, fikrimdə var ki, bir butik açım. Müğənnilikdən sonraki işim bir butik açıb öz butikimi işlətməkdir. Az olsun, saz olsun. Yəni, iş xanım olacaqsa. İnşallah. Biznes deyidi Aysun. Məqsədimiz o yöndədir. İş xanım olsam da, amma şov biznesdə dahi olmayacam. Yəni, iş xanım olsam... Amma heç vaxt, heç vaxt demə. Çünki Rəksənə də zamanında söylədi ki, heç vaxt qoymayacam ki, qızın müğənni olsun. Mən heç vaxt, heç vaxt deyən insanlardan deyiləm zaten. Amma mənim arzum odur ki, mənim ailəm olsun, mənim uşaqlıqdan arzum odur. Və mən, belə deyim də, ailəmin xanımı olum, uşağıma baxım, yoldaşıma qulluq eləyim, evimə baxım, bir də öz işim olsun, işimə gedim, gəlim. Yəni, başqa heç nə istəməmişəm. Yəni, mənim uşaqlıqdan o, hər uşağın bir xəyalı olur, məndə də o olub. Onu istəmişəm, əməmişə. Ona görə də... Toyun olmadan övvət dünyaya gətirərsən? Heç vaxt. Yox, gətirmərəm. Niyə? Çünki bugünü düşünüb addım atmaram. O uşağın gələcəyi var. O uşaq böyüyəndən sonra... Nə hesab edirsən ki, cəmiyyətdə yaxşı baxmazlar? Konecna. Yox. Mən istəmərəm ki, mənim uşağım böyüyəndə, o harasa girəndə kimsə ona belə baxsın və ya ona kimsə nəsə desin. Mən bir uşağın həyatını məhv eləyə bilmərəm. Bəs qarşı tərəf boşanmış bir bəy olsa? Normaldır bu. Yəni, boşanmış bir bəyindən ailə qurmaq, bu normaldır, konecna. Yəni, onda birinci münasibəti alınmayıb, indi biz ailə qururuq. Evli deyil ki, ailəsi olub ayrılıb. Burada nə var ki? O normaldır. Amma evli olanla kim nəsə gəzib, kim nəsə uşaq doğmaq, o bir abırçılıqdır. Bir abırçılıqdır. Həyatda ən böyük arzun nədir, Aysun? Dediyim. Ailə? Bilirsiniz, mən sırf ailə qurdu deyə, ailə, bunu istəmirəm. Belə ailə olmaq istəmirəm. Sırf sevgi dolu, doğrudan da bir-birini sevirsən, o sevgidən yaranan hər şey gözəl olur. O ailəni istəyirəm, yəni sevərək ailə qurmaq istəyirəm. Nəyəsə görə, kiməsə prosto bu yox. Elə ailə qurmaqdansa, mən heç vaxt ailə qurmaram, elə dədəmin evində oturaram. Valla. Bugün burada ailə qurum, bir ildən sonra da güya pah, alınmadı, ayrıldıq. Kimin başını qatırsan sən? Uşaq var sən qabağında, hamı hər şeyi gözəl bilir. Beynində tutduğun ideal kişi forması hansıdır ki, məsəl üçün, xanımlar var, söyləyirlər ki, məsəl, filan aktyorla, filan müğənni ilə, filan dünya ulduzu ilə bu tipində bir bəy olsaydı. Mən sizə bir söz deyim, mən heç vaxt fikirləşməmişəm ki, mənim sevdiyim, ailə quracağım oğlan imkanlı olacaq, nə biləm, onun belə maşını olsun, evi olsun. Heç vaxt düşünməmişəm. Onun tərbiyəsi olsun, onun mərfəti, qanacağı və ən əsası da onun mənə təmiz sevgisi olsun. O məni, mən Aysun İsmayılovayam deyə yox, mən Aysunam deyə sevsin.
Başqa da mən deyim ki, ay belə gözü olsun, belə boyu olsun. Mən özdə bir xasiyyətim var, mən yaraşıqlı belə kuka olanları sevmirəm. Baby face mənlik deyil. Onun üzündə o kişilik olmalıdır. Saqqalı maqqalı. Allah qismət eləsin, inşallah olsun. Bugün bax, mənim yerimdə otursaydın bir jurnalist olaraq, özünə hansı sual verərdin? Da bütün sualları verdin, cavabını da aldın da. Da sevgidən girdin, işdən çıxdın. Əməliyyatıma qədər getdin, girdin. Nə bilim. Düşünürəm ki, bütün sualların hamısına cavab verir. Yaxşı, heç kimlə danışmaq istəmədiyin mövzu. Hansı mövzudur? Elə bir mövzum yoxdur. Yəni, mən açıq, sərbəst, hər kəsdən hər şeyi danışa bilərəm. Elə bir mövzu yoxdur. Mən çünki qorxacaq, çəkinəcək bir hərəkətim olmayıb. Nədənsə utanım. Aysun, mən sənə təşəkkür edirəm. Mən təşəkkür edirəm. Bu günləri maraqlı açıqlamalar verdim. Mən çünki xeyli müddətdə, illərdir bir-birimizi tanıyırıq, biz bir-birimizi tanıyırıq və mən sosial şəbəkədə izləyirəm ki, izləyicilərin sənə necə marağı var. Necə izləyirlər? İzləyicilərimin hər birinə təşəkkür edirəm. Bu arada barmaqla sayılası qədər məşhur var Azərbaycandakı, hansı ki onların İnstagramında o yükləmə nə deyirlər, pulla yükləmə insanlar olur, elə fake. Hə, fake izləyicilər. Ay, sağ ol, fake izləyicilər. Saxta izləyicilər. Ay, saxta izləyicilər yoxdur. Bax, onlardan biri də mənim. Bunu da hər kəs maraqlanıb yoxlatdıra bilər. Çox şükür ki, onlardan biri də mənim və 1 milyon izləyicim var İnstagramda. Buradan bütün izləyicilərimin hər birinə təşəkkür edirəm. Nə yaxşı ki, varmısınız. Daima mənimlə olun. Sevirəm sizi, öpürəm sizi. Biz birlikdə güclü olacaq və hər şey gözəl olacaq. Siz olmasaz, siz 1 milyon insan olmasaz, mən Aysun olmaram. Bəs Lentazın canlı yayımında olan izləyicilərinə sözün nə olardı? Lentazın izləyicilərinə isə demək istəyirəm ki, siz də yaxşı ki varsınız. Daima bizi izləmədə qalın. Yalçını izləmədə qalın. Çünki Yalçının hər dəfə maraqlı sualları olur və maraqlı verilişləri olur. Mən sizi çox sevirəm. Ümumiyyətlə, məni sevən, sevməyən hər kəsi sevirəm. O sevməyənlər də olmasa, biz bugünkü gün güclü ola bilmərik. Sevən də sağ olsun, sevməyən də sağ olsun. Əsas o da Allah sevsin. Qalan hər şey boşdur. Və əgər Allah istəsə, məni insanların ürəyində sevdirə də bilər, insanların gözündən sala da bilər. Onun üçün mən deyim, hər birinizi sevirəm, öpürəm sizi. Allaha əmanət olun. Gələn görüşlərə də əməliyyatdan sonra görüşək. Təşəkkürlər.